Eşk olsun Azerbaycan bayrağına. Yaşasın Azerbaycan. Azərbaycan Respublikasının dövlət atributlarından dövlətçilik rəmzlərindən biri onun milli bayrağı dövlət bayrağıdır. Azərbaycan Respublikasının dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyinin rəmzidir. Bugün Azərbaycan Respublikası üzərində dalğalanan müqəddəs dövlət bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-da Bakıda Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurasında yerləşdiyi binada qəbul edilmiş və qaldırılmışdır. Müstəqil Azərbaycan dövlət bayrağındakı üç rəngin ifa etdiyi və 20-ci əsrin əvvəlindəki milli istiqlal ideologiyamızın üç təməl prinsipini təşkil edən türkçülük, İslamçılıq və müasirlik düsturunun müəllifi görkəmli Azərbaycan mütəfəkkiri Əli Bəy Hüseynzadədir. Prezident İlham Əliyev Azərbaycan dövlət bayrağı gününün elan edilməsi barədə sərəncam imzalayıb. Sərəncama əsasən hər il 9 noyabr Azərbaycan Dövlət Bayrağı günü kimi qeyd ediləcək. Dövlət Bayrağı meydanının Bakı şəhərində yerləşən Memorial Abidə İstirahət Parkındakı 162 metr yüksəklikdə dalğalanan Azərbaycan bayrağı dünyanın ən yüksək bayrağıdır. Bu bayraq xalqımızın tarixi keçmişi, bugünü və gələcəyidir. Bu bayraq xalqın sevincli, kədərli, fərəhli günlərinin şahididir. Bu bayraq vətən uğrunda canlarından keçən şəhidlərin xatirəsini yaşadır.